Qardaşım, modern stildə həm qiymət endirilib, həm evin içində mebelləri, həyətimiz 3 sotda, söhbətgahı, belə mini manqalı, pultla idarə olunan darvazası. Ha, evə söhbət yoxdur da qardaşım. Həqiqətən çox gözəl, keyfiyyətli və gözəl görünüşə malik evimiz çıxdı satışa. Paket kupçadır, həm evin, həm torpağın kupçasında. Evimizin yerləşmə yeri, Azad, hardadır? Maşlağı qəsəbəsi, Savalan yaşayış massivi, David Marketin yaxınlığı. David Marketdən 200-300 metr məsafəsi var. Eyvanlıdır, isti döşəmə ilə də evimiz. Mətbəxdən eyvanına çıxışı var. Mətbəx mebeli, qonaq otağının mebeli. Nə bilim, həqiqətən gözəl evdir. Allah alanı da satanı da xeyir versin. Orada kollektor sistemidir. İsti polun kollektor sistemi. Gözəl də qiymət təklif olunur ha, izləyicilərimiz. Həqiqətən bax, daxil olduğu geniş dəhlizimiz, dəhlizdə şkafımız, isti döşəmədir, qonaq otağımız, görürsünüz, divanlı, stolu, stulu, çılçırağı, nə istəyirsə. Azad, dolabını çək burada ya, dolabımız da var. Hələ uzatmağa yeri də var. Hələ istəyirsən uzat yenə biraz. Bura bizim mətbəx otağımızdır. Mətbəx otağımızdır, isti döşəmədir. Stol üstü, mətbəx mebelimiz, mətbəxdən də eyvanlara çıxışı var qardaşımızın. Gəl. Üç dənə də yataq otağıdır. Bu bizim bir yataq otağımız. Wi-Fi-nə kimi var. Ən balaca otağımız budur. Wi-Fi-nə kimi var. Bura bizim hamam otağımızdır. Ümumi hamam otağımız. Aksesuarlarımız hamısı. Bir dənə də yataq otağında var ha. Burada iki dənə hamam otağıdır. Bura bizim valideyn otağımızdır. Daxilində də ki, qardırob yığmağa yeri var. Daxilində də ki, hamam otağı. İki hamam otaqlı ev istəyənlər deyirlər ki, bir dənə hamam otağı azdır. Bu da iki dənə hamam otağı ilə münasib də qiymətdir. Burada bizim digər yataq otağımız. Burada genişdir, maşallah. Allah alanı da satanı da xeyir versin. Həm evə, həm torpağa kupça ilə 135 min manat start qiymətdir qardaşım. Əla qiymətdir məncə. Səhifədə nömrə qeyd olunur. 135 belə ev var. 135 min. Qardaş, bu evi Mərdəkanda 200 minə, 220 minə, bir dənə balaca hovuz da saldılar elə 250 minə. Mən tapmışam sizin 135 minə. Hər real alacaq, yenə də endirim olacaq. Əlaqə saxlayın, My House-dakı endirimlər bitmir. Sağ olun, bu günə bu qədər.